Gördüğünüz gibi Bulaksın torpağında ilk defa derya bulan ben oldum. Ha, bak, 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 bak. Geçen ömen bulamışam. Yo, sübutu dünən mən fırlamışam orada. Ha, mən Zəngilanda fırlamışam. Sən Zəngilanda Ha, ha. Allah sən, Allah sən sağ ol Allah. Ha, özünü doğru yaşsan, burada həkim zat da yoxdur. Aleyküm salam, Əhmədovun keyfi. Ha, ermənilər əsir götürüb, ha, nağara. Gəl, gəl. Gəl. Xodun al da, xodun al. Setkan bəxlər dedim, setkan. Dayan, dayandırım. Ayın 24-dür.